Deməli ki, uşaqlar, nida cümlələrinə gəldik. Nida cümlələri nədir? 2 yolla düzəlir. Dədim kimi, e, düsturunu yazacağıq və o düsturla gedəcək. Testlərin tapılmasını bir neçə ipucları deyəcəm. O ipuclarımdan da testlərin də variantları çıxaraq rahatlıqla işləyəcək. Mövzu həm 9-cu sinifin buraxılış imtahanına düşür, həm də 11-ci sinifin qəbul buraxılış imtahanına düşür. Başlayaq. Deməli düstur nədir uşaqlar? Düsturumuz 2 dənəlik. 1 volt üstə gələk sifətli və ya xot isim üstə gələk mübtəda üstə gələk xəbər Burda isə hal üstə gələk sifət və ya diqqət və ya adəramaq sifət və ya zərf üstə gələk mübtəda üstə gələk xəbər artıqlar. Burda burda diqqət eləyin. Bax kənara, amma bax bu üslulla gedəcəyik biz. Bax bütün testlərimizi 100-dən artıq testlərdi ki, bu istiqamətdə gedəcək. Nə deməkdir? Bax gəlin buna uyğun cümlə qururuq. Deyirəm: "What a nice girl." İsim, mübtəda she, xəbər is. Ha bu bir. buyuram. Və bu hissə gələn sıfatlı isim, hissə gələn mübtəda, hissə gələn xəbər. Uşaqlar, bizə lazım olan hissə, lazım olan hissə. Bax, burada 1. sıfatlı ismin olması, 1-dən ki və ya xəstəsiz ismin olması, bir də, də mübtəda xəbərin olması nə deməkdir? İndi görək halda vəziyyət necədir. Belə olar halda how quickly quickly Mübtədə şir xəbər ras. Bura ilə bura arasındakı fərq nə oldu? Qeyb ilə elə. Nə oldu? Nə fərq gördüyünü gətir. A, bir dənə xəbər var burada, bir dənə mübtədə var. Düzdür? Burada isə mübtədə həm isim var, həm mübtədə var, həm xəbər var. Baxın, diqqət eləyin. Həm isim var, həm mübtədə var, həm xəbər var. Amma burada yalnız mübtəda var. İsim yoxdur. Gördünüz? Voltla olan cümlədə 2 dənə isim olur. Biri mübtəda və ya həm də şəxs əvəzliyi ola bilər onlar. Biri isim olur, biri də mübtəda olur. Amma halda olanda nə olur? 1 dənə nə olur halda? Nə olur halda? 1 dənə xəbər olur, 1 dənə də mübtəda olur. Baxın. düstur. Bu da ikinci düstur. İndi deyilir ki, burada tutalım ki isim vermək istəyirəm. How easy dəyişdirməlisiniz. Quickly, bəli. How quickly? Məsələn, the girl runs. Mən isim verirəmsə uşaqlar isimini mütləq nə ilə vermədiyini. Artikl və z artiklından. The cat. Birinci quru. What da z artiklı yoxdur. What da a an sayılabilən tək isimlərlə, cəm isimlərdə isə və sayılmayanlarda artikl işlədilmir. Hayda, an e artiklı how ilə, an e artiklı işlədilmir. Artiklsız isim o olur, nə olur onun qarşısında? Ze isim. Baxsan mütləq ze var. Bu birinci ipucu. Deməli, birinci ipucu nə oldu? How üstə gələk, nə olmalıdı? Ze. Sonra gəlim ikinci düsturma. Nə də o ikinci? Diqqət edin yəni uşaqlar, nəyə? nəyə? Variantlar bizə belə verir. Deyir ki, "Vol ten is good is she." Yanlış. Is she olmaz ki, mükəmməlci fel Xəbər ikən mibtada yerindəyişə bilməz. Bilməz birinci konstruksiya mətni ingilis dilində sabit konstruksiyası var. Cümlə quruluşu. Mibtada gəlməli, sonra xəbər gəlməlidir. Xəbər mibtadan qabağa, keçə hə bilməz. Burada problemimiz qaldı mı? Qalmadı. Okay. Sonra deməli birinci nə gəlsin? Mibtada gəlsin. Üstə gələk nə gəlsin sonra? Xəbər gəlsin. Sonra gəlirik nəyə? Niyə bilirsiz nə verirlər uşaqlar? Və belə verirlər halda. How ziggle quickly runs verirlər. <laughs> Müftədanın zərfinin yerini dəyişmək olarma? <laughs> Olmaz. Niyə? Çünki bizim sabit bir quruluşumuz var. Biz bu düsturdan kənara çıxa bilmərik. Bəs sala qaydamız bundan ibarətdir. Bir də gedirəm. What üstə gələyəndə olur? What <laughs> üstə yələy zifətli <laughs> isim <laughs> Üsə yerəyin. Mübtəda, xəbər, ism sayıla bilən təkdirsə qarşısında, nəyin qarşısında, isminmi qarşısında, yoxsa sifətin sifət. üstə? Sifət. Biz bunu ism artikl mövzusundan da, ism mövzusundan da bilirik ki, ismin qarşısında təyin olarsa, artikl nəyə hara keçir? Həmen təyinə, yəni sifətin qarşısına keçir. Deməli, vot üstə gəlir, sifət üzü üstə gəlir, mübtəda üstə gəlir, xəbər. İkinci how Üsə gələk. Sifət və yazəl. Hanın bir özəlliyi də var, uşaqlar. Bax, deyiriyəm burada sifət və yazət. Bilirsiz o hansı sifətlərdir? Nə zaman sifət işlənə bilər onlardan? Biz keçmişdiye, to be, to become, to, yadınıza, to taste, to smell özündən sonra sifət tələb edən feillər gələrsə sifət işlənə bilər. Məsələn, deyirəm ki, how nice Məsələn, how after da tasty, dadlı olsun, mətlə da gözəl olsun. Nədir? How nice Zenik cake looks. Necədə qəşəng görünür. Bax, gördünüz, mən burada sifət yazdım. Niyə sifət yazdım? Çünki looks görünmək kimi özündən sonra zərf yox. Sifət tələb eləyir. Amma olsaydı ki, məsələn, how angry Angry live. Eh, the girl looks necədir əsəbi? Əsəbi baxarmı, görünərmi? Mm -hmm. Əsəbi baxır. Mm -hmm. Necədir əsəbi baxır? The how angrily the girl looks. Necədir əsəbi? Baxır. Deyirəmsə, burada nə götürdüm mən? Zərf götürdüm. Bu 9-lara yox, əsasən 11-ci səhifələrə düşə bilər. Deməli, Halma, necə oldu düzdür? Necə oldu? Sifət və yaxta zərfini anlama. Nə deməkdir? Özündə sonra sifət tələb edən feillər varsa, nə götürdündön də? Sifət. Digər hallarda nə götürdük? Zərf götürdük. Aydındır mı dərs? Çətindirmi? İndi açın toplumu. Birəs topluya da baxaq. İkinci hissə topluda eksklamator sifət, nida cümlələri səhifəsini deyirəm. səhifə səhifə 111 Məsələn, onun gəlinlə ikinci cümləsindən başlayaq. Səhifə 111-də test 2. Baxın uşaqlar, how verilib, düzdür? How-dan sonra səhifə 111 ə, testin nömrəsi 2. Baxın, burada verilib nə? How fashion skirt. İsim verilibsə, isminin nəyə lazımdı da halda? İsminin z-si lazım idi. 2-yə baxıram. What an old What an old fashion skirts. Skirts-nən e "a" artiklı olar mı? Biz dedik ki, sayıla bilməyən isimlər, cəm isimlər artikl qəbul eləməsin "what" ilə. C variantında how was an var old fashion Skulpt it is also mu? Olsun. Niyə? Olsun. Nə, nədən sonra gələ bilməz? D variantındaya. What an old fashioned sculpt it is. Also D variantına baxırıq. Ha ilə ən artiklı olmaz. E variantına baxırıq. Sculpt is indirsə, ha da isminin qarşısında nə olmalıdır? Z olmalıdır. Və salam uşaqlar. Dərs bundan ibarətdir.